Astara'da baş veren dəhşətli qəzada bir ailənin üç üzvü avtomobildə yanaraq ölüb. Qafqaz Info xəbər verir ki, qəza axşam saatlarında Ələt Astara İran Sərhəd avtomobil yolunun 201-ci kilometrliyində Astara rayonunun Ərçivan kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Astara rayonunun Şiyəkəran kənd sakini 31 yaşlı Mirzəhəmməd Elman oğlu Əliyevin idarə etdiyi BMW markalı 99 SS 632 dövlət qeydiyyat nömrəli nişanlı avtomobil hərəkətdə olarkən idarə etməni itirərək yol kənarında dayanan Rusiya vətəndaşı 56 yaşlı Abdullaşa məxsus iri tonnajlı yük avtomobilinin altına girib. Zərbənin təsirindən avtomobil alışaraq yanıb. Qəza nəticəsində sürücü və onun həyat yoldaşı 22 yaşlı Fərqanə İlham qızı Əliyeva, eləcə də onların 3 yaşlı uşaqları Gülxanım Mirzəhəmməd qızı Əliyeva avtomobildə yanaraq ölüblər. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Astara rayon yanğından mühafizə xidmətinin 2 yanğın söndürən avtomobili və canlı qüvvəsi cəlb olunub. Meyitlər nəqliyyat vasitəsindən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib, araşdırma tədbirləri davam etdirilir.